Quba rayon polis şöbəsinin əməkdaşları qabaqçadan əlbir olaraq aprel-may aylarında rayon ərazisində 5 nəqliyyat vasitəsini oğurlayaraq sahiblərinə xeyli miqdarda ziyan vuran cinayətkar dəstənin üzvlərini saxlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan bildiriblər ki, araşdırmalarla həmin şəxslərin rayon sakinləri Talih Atakişiyev, Mahir Məmmədov, Orxan Bədəlov, Tural Əliyev, Asif Əskərov və Mirəli Sadıqov olduqları müəyyən edilib. Cinayətkar dəstənin ətrafında aparılan araşdırmalar zamanı onların may ayının 13-də uğurladıqları VAZ-2109 markalı maşınla yol nəqliyyat hadisəsi törətdikləri də məlum olub. Nəqliyyat vasitəsini idarə edən Talih Atakişiyev Quba rayon mərkəzi xəstəxanasına yerləşdirilib, hazırda onun vəziyyəti stabildir. Aprel ayının 30-u 16 qaçırmışam Rus nömrələrinə. Akkumulyatoru zəif olduğunu görə başqa bir 011-in akkumulyatorunu qoymuşam ona. Xot deyib sürmüşəm. Ondan sonra bir müddət keçəndən sonra bir dənə başqa 06 götürmüşəm. Ağın 06. Dalıyacam bir dənə də yaxınlarda bir dənə qız götürdüm. Qaçırdım. Xaçmaz yolunda aşırdım. Faktlarla bağlı cinayət işi başlanılıb. Xanım Nağıyıva, Elxan Yusifli, Əfqan Poladlı, Azərtac, Quba.